Baş Prokurorluq və Daxili İşlər Nazirliyi birgə məlumat yayıb. Məlumatda deyilir. Elm və Təhsil Mərkəzi Təfəkkür Universitetinin prorektorunu öldürməkdə şübhəli bilinən şəxs 12 il sonra müəyyən edilib. Baş Prokurorluq və Daxili İşlər Nazirliyinin əməkdaşlarından ibarət Peşəkar İstintaq Əməliyyat Qrupu tərəfindən birgə həyata keçirilən tədbirlər nəticəsində 12 il əvvəl törədilərək bağlı qalmış xüsusilə ağır cinayətin açılması təmin edilib. Belə ki, 16 sentyabr 2011-ci il tarixində 1942-ci il təvəllüdlü Tariyel Əhmədovun yaşadığı binanın yaxınlığında üzərində xəsarət izləri olan meydinin aşkar edilməsi faktına görə Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanıb, istintaq aparılsa da, cinayəti törətmiş şəxsi müəyyən etmək mümkün olmadığından iş üzrə icraat dayandırılmışdı. Baş Prokurorluğun İstintaq İdarəsi tərəfindən cinayət işi yenidən öyrənildikdən sonra iş üzrə icraat təzələnib. Həyata keçirilmiş çoxsaylı intensiv istintaq əməliyyat tədbirləri nəticəsində əldə edilmiş sübutlarla 1977-ci il təvəllüdlü Dəyanət Quliyevin tamah məqsədi ilə Tariyel Əhmədova kütalətlə xəsarət yetirərək qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Dəyanət Quliyev iş üzrə cari ilin aprelin 27-sində Cinayət Məcəlləsinin 120.2.5-ci maddəsi ilə təqsirləndirilən şəxs qismində cəlb edilərək barəsində məhkəmənin qərarı əsasında həbs qəti imkan tədbiri seçilib. Hazırda cinayət işi üzrə ibtidai istintaq davam etdirilir. Əvvəlki illərdən bağlı qalmış cinayətlərin açılması daim diqqət mərkəzində saxlanılmaqla bu istiqamətdə işlər davam etdirilir.